1985-ci ildə yoxa çıxan körpə. Kimsə izi itirmək istəyirdi. O yazılanların bir təki düzdür. Ailə bununla bağlı nəyi gizlədi? Meşədə heç bir şey tapılmıyor. Və o səbəblər də harda dayanıb? Düz ailədə, evin mərkəzində. 2 yaşlı Ayda ölüb, yoxsa oğurlanıb? İtən balaca Ayda ilə bağlı şok açıqlamalar. Hazırsınızmı? Bugün səni axtarıram da.